Bu ilin may ayında Azərbaycan 6,8 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində ilkin formalı polietilen ixrac edib. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin ixrac icmalında bildirilir. Məlumata görə bu, ötən ilin eyni ayı ilə müqayisədə 2,9 milyon dollar və yaxud 74,3% çoxdur. Eyni zamanda 2021-ci ilin may-yanvar aylarında isə Azərbaycandan xarici ölkələrə 40,4 milyon ABŞ dolları dəyərində ilkin formalı polietilen ixrac olunub ki, bu da 2020-ci ilin eyni dövrü ilə müqayisədə 8,5 milyon dollar və yaxud 26,6% çoxdur. Xatırladaq ki, Azərbaycanda polietilen və polipropilen Sokar Polimer zavodunda istehsal edilir. Sokar Polimer layihəsinə illi istehsal gücü 184 min ton olan polipropilen zavodu və illi istehsalı 120 min ton təşkil edən yüksək sıxlıqlı polietilen zavodu daxildir. Polipropilen zavodunun açılışı 2018-ci ilin iyulun 18-də olub. Həmin ilin oktyabrın 5-dən isə polipropilenin ixracına başlanılıb. Nərmin Aydınqızı, Baku TV.